Bakı quberniyası, Yezebetpol quberniyası, İravan quberniyasında törədilən soyqırım vaxtı eyni ilə Cənubi Azərbaycanda Qacarlar dövlətinin ərazisində qırğınlar. Kaspi qazetinin redaksiyası da yandırılarken burada təxminən Quranın 5000-dən çox nüsxəsi yandırılmışdı. Yəni beləliklə ermənilər burada şəhərə maddi və mənəvi zərbə vurmuşdular. Bu qırğını erməni cəlladları, erməni siyasətçiləri, erməni partiyaları, erməni kilsəsi törədib və bu sonraki mərhələ üçün böyük bir faciə olacaq. 31 Mart tarixi olduğu kimi